Əziz və hörmətli vətənnərimiz, bir daha hamınızı xoş gördük. Bu gün bazar ertəsi, döşənbə günü birinci gün canlı yaynımızda daha əvvəldən elan etdiyimiz kimi Günəs TV-nin proqramı bir əsası, əsaslı və ya bir önəmli sual üzündedir. Millət sizə süfrəzə çörək vacibdir, yoxsa atom bombu? Bu sualı Çox sadə formada qoyuruq biz. Təbii ki, İran rejimi çalışır deyə atom bombu düzəltmir, amma hamı bilir, özü də bilir ki, hamı bilir. Hamı da bilir ki, o bilir ki, hamı bilir. Ki bu rejim özünü qorumaq üçün, diktatorluğunu saxlamaq üçün millətin başına bu bəlaların gəlməsini davam etdirmək üçün son çarəsi atom bombu düzəltməkdir ki xaricdən ona daxilət eləyə bilməsinlər. İndi bizim sualımız bu gün bu olacaq. Sizin nəzərinizdə İran rejiminə nəzər alaraq, sizin nəzərinizə millətə vacib nədir? Sizə süfrəzə çörək, işsizliyin işsizliyin qabağını almaq, iqtisadiyyata baxmaq vacibdir əvvəl yoxsa əvvəl tombomu atom bomu düzəltməli lazımdır. Bu rejim indi ən azı özünün qəbul elədiyinə görə 18 ildir ki, atom bomidan məşğuldum. Gizli rusların əli ilə gizli mərkəzlər düzəldib orada araşdırmalar aparıbdı. Nəhayət onun üstü açılandan sonra dünya onun əleyhinə qalxdı və İranın əleyhinə təhrimlər qoyuldu. Təhrim ona görədir. Sonra İran özü rejim qəbul etdi ki, bu məsələni durduracaq. Amma Əhmədi Əljezad iş başınə gəldikdən sonra durdurmadı, hətta bəlkə də sürətləndirdi. Və indi təhrimlər getdikcə çoxalır və hər həftə bir yerdən oxuyuruq ki, Hər həftə bir məmləkätdən xəbər gəlir ki, neftin pulunu geri qaytara bilmir, çünki İranın bankları nə lehinə təhrim vardır. Və indi də Amerikanın dediyimiz kimi, keçən həftə dediyimiz kimi 100 senatordan 90-ı məktub yazıb və Barack Obama-nı Obama-dan tələb edirlər ki, İranın mərkəzi bankının əleyhinə təhrimlər anbarqlar qoyulsun, sanksiyalar. Bizdə qalmışıq evə bu kəlmənin hansı idi istədək? Təhrim, ambargo, sanksiya. Hər halda üçü də eyni mənanədir. İndi bu gün biz bu sualla birlikdə bir neçə məsələyə də mən toxunmaq istəyirəm. Ki rejimin nə ilə məşğul olduğu bəllə olsun. Əlavə yenə də bəllə olsun. Biraz, biraz daha bəllə olsun deyək. Xəbərlər də ki alırıq, oxuyuruq sizə bu gün yenədə. İranın ön sitələrindəndir. Oxuyuruq. Bərabər Amar-ı Muntəşirə-suy-Bank-ı Mərkəzi-i Cümhuri-i İslamiyye İran, müvəssət təvlid-i ruzanə-i neft-i İran dərte-i sal-hay 1383-dən 87 هر سال نزدیک به چهار میلیون بشکه در روز بوده ولی در طی دو سال بعد از دو سال بعد آن یعنی سالهای 88 و 89 که با تغییرات گسترده در بخشهای مختلف مدیریتی شرکت ملی نفت ایران و شرکت های تابعی آن نیز روبرو هستیم متوسط تولید روزانه نفت کشور به 3 میلیون و پونصد و شست هزار بشکه در روز کاهش نشان میدهد به گزارش بولتن نوز با در نظر گرفتن متوسط کاهش چهارصد هزار بشکهای بشکه در تولید نفت کشور در طی دو سال 88 و 89 می توان گفت که تغییرات انجام شده در شرکت, شرکت, ملی نفت ایران و شرکت های آن نه تنها منجر به افزایش های این شرکت نشده بلکه با تو توجه به بهای متوسط 100 دلاری برای هر بشک نفت در دو سال به طور متوسط روزانه خسارتی بر bərabər 434 milyon dollar rəb ittisadi keşvər və sənətə nəfətdə İran təhsil edir. Təhsil edir. Ki də məzmum məzmum 2 il rəqəmi müadili 32 milyard və 120 milyon dolları dərbərmiyir. Oxuyuram hamsını. Xülasəsini türk öz də, dilimizdə deyəcək.

915 هزار بشکه به 3 میلیون و 535 هزار بشکه کاهش یافته است و این در که مدیر عامل شرکت ملی نفت ایران در آخرین نشست خبری خود اعلام کرده از سال 83 تا پایان سال گذشته به طور متوسط تولید نفت ایران 96 هزار بوشه در روز کاهش یافته است چنان که ملاحظه می کنیم ارقام اعلامی از سوی معاون وزیر نفت با آنچه در نماگرهای اقتصادی بانک مرکزی به آن اشاره شده فاصله ای 248 هزار دارد و برابر آمار اعلامی از سوی مدیر مدیر عامل شرکت ملی نفت ایران این شرکت باید توانسته باشد در طی در تیه شش ماهه دوم سال 1389 با 248 هزار بشک افزایش در تولید افت نفت افت تولید این شرکت را از 380 هزار بشکه به 96 هزار بشکه برساند قلعه بانی در نشست خبری خود با, با بیان این نکته به بیان این نکته پرداختی که متوسط تولید نفت خام ایران در سال 89 در مقایسه با 88 حدود 15 هزار بشکه در روز افزایش یافته است با در نظر گرفتن آماری که ایشان اعلام کرده و توجه به اینکه آمار بانک مرکزی ایران در خصوص متوسط تولید نفت در سال 88 برابر با 3 میلیون و 557 هزار بشکه در روز بوده است باید نتیجه گرفت متوسط تولید نفت ایران در پایان 89 چیزی حدود 3 میلیون و 572 هزار بشکه در روز باشه که این مقدار تولید 340 هزار 343 هزار بشکه کمتر از متوسط 83 را 3 است که باز هم با رقم nəvədə 6000 boşqe elami asuy müavin nazir neft hudud 237000 boşqe faaslədər. və hamısını yox elə buracaq oxuduğumuz mənzə bu neft haqqında kifayət eləyəcək. indi qaz haqqını. Yəsir müavin nəzər در ادامه نشست خبری خود در خصوص مهمترین دلایل کاهش تولید نفت ایران اظهار داشته, داشته است که با توجه به اینکه مخازن هیدروکربونی کشور در نیمه دوم عمر خود در نیمه دوم عمر خود به سر میبرند و به طور طبیعی با کاهش تولید تدریجی نفت مواجه هستیم و سعی می شود با تزریق گاز بخشی از این کاهش تو، کاهش تولید جبران شود قلعبانی در ادامه با اشاره به اینکه در سال جاری برای تزریق روزانه 134 میلیون متر مکعب گاز به مخازن نفت به مخازن نفت هدف گذاری شده بود تاکید میکنه که در این مدت حدود 102 میلیون متر مکعب گاز طبیعی به مخازن نفتی تزریق شده است هفتاد و تنها 78 درصد برنامه های تزریق گاز کشور محقق شده است این در حال است که در بنابر نظر بسیار از کارشناسان نفتی کشور باید روزانه حدود 600 میلیون متر مکعب گاز به میادین نفتی کشور تزریق شود تا بتوانیم در سالهای آتی تولید فعلی از میادین نفتی را səbt edək. Təvlid feili. Və amma qayıdıraq bu sözün xulasəsinə. İranın Bolton News yazır, ə, rəsmi rəqəmlərində çoxlu ziddiyyətlər var. Görünür İranın nefti 1383-dən 87-yə qədər, yəni İndi 8390-dır. Təsəvvür eləyin ki, 7 son 7 il bundan əvvəldən 4 il, bu 3 il bundan əvvələ qədər, yəni 4 ilin ərzində İran gündə təqribən 4 milyon boşqa neft istehsal edirdi. İstihrac edirdi, istehsal. 4 milyon boşqa hər gün. 1388 və 89, yəni bu il və keçən keçən il və ondan bir il əvvəlki il. ki neftin neft şirkətinin və neftə tabe olan şirkətin müdirlərini Əhmədli necət dəyişdirib, yerinə pastçıları, bəsiciyləri, öz adamlarını qoyubdu. gündəlik neftin istehsalı, istihracı olubdu. 3 milyon 560 min Boşça. Bu rəqəm nəzər çı, ortalama hər gün 440 milyon 440 min boşça neft istehsalı azalıbdır. Son 2 ildə hər gün 440 min boşça və mə bunu gündə əgər dolların neftin qiymətini hər boş kəsin 100 dollardan hesablasaq, ortalama yazır. Hər gün məmləkətə bu işin ziyanı 44 milyon dollardır. 44 milyon dollar. Hər gün məmləkətə ziyan dəyər. ki son 2 ildə əgər bunu üst-üstə yığsaq, olur 32 milyard 120 milyon dollar İrana ziyan. Bu bir rəqəmdir. İkinci rəqəm İranın Mərkəzi Bankının verdiyi rəqəmlərdir. İranın Mərkəzi Bankının göstərdiyi rəqəmlərə görə 1383-cü ilin ildən 1389-cu ilin 1-ci altayının axırına qədər, yəni yarısının yarısına qədər İranın nefti hər gün ə, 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 İranın nefti o müddətdə hər gün 380 min boşcə azalıbdır. Və 3 milyon 916 min boşcdan 3 milyon 535 min boşcə N-dir. Bu da İranın Mərkəzi Bankının verdiyi rəqəm. Buraca oldu 2 rəqəm. İndi Şirkət Neftin Millinin və və ya Nəft İdarəsinin, şirkətinin Nazirliyinin, vəzərətinin xarabasının mudir-amilinin, müdirünün press konfransında verdiyi rəqəmə görə 1383-cü ildən, yəni 7 il bundan əvvəldən keçən ilin axırına qədər ortalama İranın nefti gündə 96 min boşca azalıb. Bu da bu 440 min boşca bir tərəfdə deyirdilər. Mərkəzi bankı bankin dediyinə görə 380 min boşqa. İndi neftin də məhsulu deyir ki, elə deyil, gündə 40, 96 min boşqa. Və fərqlər Əhməd Necadın dediyinə görə və şirkət neftin dediyinə görə bu son 2 ildə də neftin istehsalatı çoxalıb. İndi bu da 1-ə gəl. Oldu 3 rəqəm. Vezarət neftin, vəziri neftin və ya neft nazirliyinin məvininin dediyinə görə İranın neft quyularının hamısı ömürlərinin ikinci qismətindədirlər, yəni azalmağa doğru gedirlər və onun üçün o quyulara gərək qaz təzriq ola, yəni qaz dolduralar, nefti qaldıra və oradan neft çıxarda bilələr. Bunun üstündə nəzərdə tutulub ki, hər gün 134 milyon metr mücəbb, yəni 134 milyon metr kub, kubik. Quyulara görək neft dolduralar, qaz dolduralar. Bu bərmamədə proqramda vardır. Hal bucu 134 milyon yerinə ancaq gündəlik gündə 102 milyon metr küb və ya 2 milyon metr kubik təbii qaz neft quyularını doldurulub. Yəni 78%. -i. Və bu gün İranın nefti neft çıxarması indi olubdur. 3 milyon yarım boşca təqribən. Özlərinin dediyini biz deyirik. İndi. Həmin bu qarşınaqs, bu mütəxəssis deyir ki, əvvəldə 134 milyon qaz vuracaq edirlər quyulara. Onun yerinə 102 vururlar. İndi mütəxəssis deyir ki, biz gərək hər gün 600 milyon metri müccəb Yəni indiki vurduqlarının 6 bərabər artıq qaz gərək dolduraq quylara çi gələcək illərdə bu gün çıxartdığımız qədər neft qaz çıxarda bilərik. Bugünkü qədər. Bu rəqəmlərə diqqətli qulağasınız. 4 milyon olub 300 milyon yarım 102 milyon metr kubik qaz doldururlar quyulara ç ordan neft çıxsın. 3 milyon yarım boşca neft çıxsın. Gələcək illərdə gərək 600 milyon metr mücbəb qaz dolduralar ç ordan 100 dəstirim neft çıxsın. Bugünkü qədər neft çıxsın. Yəni 600 milyon metr mücbəbi doldurmasalar Bugünkü günün bugünkü rəqəmlərdən çox-çox az olacaq. Bunu demək istəyir. Yəni o ki, mütəxəssislər 2-3 il bundan əvvəl deyirdilər, 4 il bundan əvvəl deyirdilər ki, İran 2015-ə qədər azı və ya çoxu 2020-yə qədər. Yəni indi 2011-dir. Gələn 9 ilin içində İran belə ki gedir, hətta neft varid eləməyə də məcbur ola bilər. Satabilməyəcək. Və mütəxəssislərin verdiyi rəqəmlər indi yavaş-yavaş düz çıxır. Şah zamanında İranın gündəlik istihracı, neftin istihracı 6 milyondan çox idi. 30 ildə Sadər Ərbistan 2 bərabər ə, satışını çox aldıbdı. İran 2 bərabər azaldıbdı. Yəni 6 milyondan çox olan indi oldu 3 milyonun it milyon, milyon yarısı. Bu sürətləki gedir bu tərəfdən də cəmiyyətin soxalması, məmləkətin özünün də neftə daxildə ehtiyacı. Bu gün ehtimal verilir ki, İranın belə gedərsə Bir tərəfdən daxili məsrafla ehtiyacı çoxalır, bir tərəfdən də istehracı azalır. Gələn 9-luğun ərzində İran özü də nəft sata bilmir. Xüsusilə bu məsələni təbrik deyirəm federalistlərə. Ki fikirləyirlər ki, orada qızıl vardı, biz oradan el çəkməməliyik. Təzəh yerinə qızıl görürlər. Və tamam paniran istərə və tamam özünü xoşbəxt İranlı sayınlara təbrikdir. Təbrik deyirəm ki, yavaş-yavaş da o kü millət gözün tükmişdi. Neftdən bir şey gələcək, o da quruyur. Allahın Cümhur İslamiyə gönd göndərdiyi bərəkətə görə, Cümhur İslamının beləlik gətirdiyi bərəkətlə neft quyular da quruyur. Özləri deyirlər, biz ki demirik. Bu öz xəbərləridir. Bolutun Nuzlu, müavin naziri neft, müdiraməl şirkət neft millidir tabnak ə, saytıdır. nəbiləm, xəbər gözari Farst, xəbər gözari Ilnad öz saytlarıdır. Məcmiə təxqisi Nizamdır, Dəftər-i Riyasat-ı Cümhuri və ən mühümü, ən mühüm məlumat Bancı mərkəzinin içidir. İndi burada 2 variant var. Yan neftin satış çıxıq istihracı o qədər azalmayıbdı. Şirkət neft düz deyir. Gündə 440 min yox, bəlkə 100 min azalıbdı. O zaman sualımız budur və 340 min hara getdi? 340 min boşqa nəftəra getdi. Hər boşqəsində ortalama 100 dollardan sayın. Görün nə qədər pul idi. Gündə 40 min milyon dollar pul hara gedir? Sualım biri budur. Əgər Nazirət neft düz deyirsə, Bank Mərkəzinin bu işdən xəbəri yoxdur. Deməli neft çıxır, amma pulu Bank Mərkəziyə gəlmir və bu neft ara gedir. Bir sual budur. O zaman Sepay Pastarın gərək buna cavab verə. Nefti ki gizli satılır, hamısı da İraqdan oğurlanan neftlər deyil. İranın öz neftini gizli satırlar. Yox, əgər Nazirət neft düz demir amma bancı mərkəzi düz deyir. Onda İran böyük bir faciəyə nə üzüzdü. Hər il 16-17 milyard dollar. Yəni Azərbaycan Respublikasının, şimali Azərbaycan Respublikasının illik büdcəsidir. Az bir rəqəmdən yenə yəni, zərafat gəlməsin kiməsə. 17 milyard dollar pul. Ermənistanın büdcəsi 3 milyard dollardı. Yəni Ermənistanın büdcəsinin 4 qatdan artıqı illik büdcəsidir. Az pul deyil. Yəni 17 milyard dollarla dünyanın ən azı, ən azı 30-40 məmləketinin büdcəsi ona çatmır. Məmləketlər idarə eləmir. Millət də İran'da acından ölür. Niyə bu zərər qəbul edir? Burada amma bir sözü yazmırlar. Çünki bu xəbər İran'da çap olunubdu. Məsələnin bir tərəfin deyillər, çünki göz qabağındadır. O bir tərəfin demirlər, o bir tərəfi nədir? Neftin istihracının azalmasının bir dənə səbəbi var. Əsası səbəbdir. Yəni birini yazıblar fərqi səbəbdir, yəni müdiriyyətdir. O indi fərqidir ixracda, satışda, müəlləkət idarə etməkdə əslidir, söhbətsiz. Amma ixracı bir dənə mühəndis nə qədər yaxşı işi bilsə də gedib əliylə quyudan neft çıxartmayacaq ki. O quyudan neft çıxartmaq üçün təchizatlar, avadanlıq lazımdır. Modern təchizat, avadanlıq lazımdır. O təchizat da İranda yoxdur. O təchizatı İrandan, İran xaricdən alırdı. İndi çün təhrim var da onu ala bilmir. Bir dənə petroşiminin və ya neftlə məşğul olan vəlvi o ki, fələkənə ki bağlayırlar, fişar, qəvi fişar güclü bas, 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 basqıncla işləyən borularda Ona İran ən azı 10 bərabər pul verir. Tapanda yalvarır, tapa bilmir. Səbəb təhrimlər, ambargo və ya sanksiyalar. Əsas səbəb budur. Bunu yazmırlar. Çünki onun səbəbi, ambargonun səbəbi İran rejiminin özüdür. Bugünkü söhbətimizə qayıdırıq. Niyə bu işi yazmırlar? Çünki Təhrimi deyirlər, təhrim o qədər təsiri yoxdur, istəmlər bunu boyunlarına alarlar. Amma təhrim buların evin yıxıbdır. Və təhrimin də səbəbi İranın atom bombu məsələsidir. Qərb dövlətləri deyir, atom bombundan əl çək biz də təhrimi qaldıraq. İran də atom bombundan əl çəkmir. Bu biri. İndi gördüz də, yəni bir dənə məmləkət xaraba qalmış bir məmləkətin 3 dənə məsulu bir-birindən fərqli rəqəmlərdən danışır. Həm də bir rəqəmlər içə birdən görsən ildə 17 milyard dollar fərq eləyir. Az bir rəqəm deyil. Ayrı bir məsələyə qayıdırıq. Azərbaycanın da o qədər aiddir. Hər halda bədbəx bu İran'da yaşayan millətlərin bir hissəsinə aiddir. Çay işləri, çay İranın şimalında bilirsiz ki çay məzraəələri vardı, çay istehsalat yerləri. İndi gərək görək, görək biz ki deyirik. Hindustana nefti verirlər, Hindustan pula verə bilmir onun yerinə ya mal verir ya da rupi verir. Çində onun yerinə ya, ya uvan verir ya özünün zibil mallarını verir. İranın bazarı dolub xarici mallarla İranda bir içdən çay qalmışdı. İndi görək çayın başına nə oyun gəlib. Yenə də özləri yazır. Xəbərin də mənbəyi İlna Xəbərgüzarliyi, Kar İran. ilna.ir. İndi də baxa bilərsən. باشلیغا باخم برگهای سبز چای در انتظار پرداخت مطالبات میخوشکند در بین سالهای شست و تا هفتاد میزان برداشت برگ سبز چای از باغات حدود هفتاد هزار تون بود که این رقم در طول Sağlayı axir be hudud-e 25000 ton təqlil yafte ist. Mütalibat-e sahaykaran həmçinan dər listə intizar. 136970. Yəni 20 il bundan əvvəl. İranın çay istehsalatı ildə 70000 ton idi. 70000 ton çay düzəldirdilər, çıxardırdılar, yaşıl yarpaqlardı. İndi onun o 70 min ton olub 25 min ton. Siz hesablayın. Yəni 1/3. Bequrəş xəbərnəgar İlna چای برای شهرهای شمال کشور به منزله یک کالای استراتژیک محسوب می شود که در دو استان گیلان و مازندران بیش از سی هزار هکتار از سطوح زیر کشت را به خود اختصاص داده است بر این اساس هر گونه سیاست گذاری به طور مستقیم و غیر مستقیم بر معیشت قشر وسیعی از مردم ساکن شمال کشور təsirmi guzarət. İn əmr nöbə khud mi tələbət ki, nəgah-i vizəyi əsuyə mütəvəlliyan-ı bəxş-i dövləti bərəyə himayət və təqviyyət-i in hovzə məhtuf şəvət. Sözün xülasəsi. 34 min hektar yer çay üçün əkilir şimalda. Filandə və miazəndərəndə 20 ilin ərzində istehsalat 70 min tondan 25 min tona enibdir. Ona görə ki indi qayıdırıq himayət məsələsinə. Ədem himayətay dövləti. Adçaykaran, azçaykaran به منجر به آن شد که برخلاف سیاست های کلان اقتصادی اقتصادی مبنی بر جلوگیری از مهاجرت کشاورزان و روستایان به شهرها بخش قابل ملاحظه ای از چایکاران باغات چایکاران باغات خود را رها کنند بر این اساس برخی اقدام به تغییر کاربری باغات کرده و برخی دیگر کشاورزی را به طور کلی کنار گذاشتند مسلما این سیاست آثار منفی بر اقتصاد کشاورزی کشور را به همراه دارد دبیر انجمن سایکاران در این خصوص به ایلنا گفت در بین سالهای 69 تا 70 میزان برداشت 70 هزار تون بود که این رقم اخیرا به 25 هزار تون تقلیل یافته است بر این اساس ظرفیت دولیت حدود دو 45 هزار تون کاهش یافته است به گفته حوسمی بسیار از کشاورزان به دلیل مشکلات عدیده معیشتی و اقتصادی مجبور به ترک باغات چای خود شدن و برخی از این باغات به مخروبه تبدیل شده است و این امر ناشی از نبود نگاه واقعی به سنتی کشاورزی در میان دستگاه های مرتبط است با توجه به اینکه کشاورزان جزو گروه های مهم اجتماعی هستند که در چرخه اقتصادی کشور کشاورزی به عنوان یکی از مهمترین بخش های اقتصادی تأثیر گذارند لزوم احتمام به تأمین معیشت این گروه امری غیر قابل این کار است در این خصوص بهتران است که دولت هر چه زودتر به منظور کاهش فشار اقتصادی اقتصادی موجود در زندگی چایکاران با پرداخت بدهی های معوفه از فشار معیشتی این قشر بکاهد سوزن لپ اخرینه یک دانه جمله ده دا با پرداخت بدیهای مؤفه از فشار معیشتی این بدهیش بکاهید ایراد خوشامی رئیس اتحادیه چایکاران در گفتگو با ایلنا ضمن تاکید بر عدم تاکید بر عدم پرداخت مطالبات مطالبات چایکاران اعلام کرد تاکنون تنها پول مربوط به مرحله اول برداشت محصول به کاران پرداخت شده است این پول نیز در دو مرحله پرداخت شده به گفته وی اما پس از آن هیچ پولی در خصوص مرحله دوم برداشت برداشت برگ سبز چای به کشاورزان پرداخت نشده و مطالبات همچنان به قوت خود باقی است این در حالی که کم کم دور سوم برداشت محصول در برخی مناطق آغاز شده است حسامی در پاسخ به این سوال که آیا وعده چایکارا مبنی بر تولید و عرضه محصولی محسول عرض کاملا کیفی محقق شده است محتق کرد ما در این خصوص کاملا به تعهد و گفته خود عمل کردیم و برگ سبزی کاملا کیفی تحویل دادیم اما متاسفانه دیگران به وعده های خود عمل نکردند ما وظیفه خود را انجام دادیم و منتظر انجام تعهد آن سوی معامله هستیم وی گفت متاسفانه به دلیل پرداخت نشدن پول چایکاران و قرار گرفتن این کشاورزان در شرایط اقتصادی سخت شرمنده این گروه هستیم حتی بنده شرمنده خودم نیز به عنوان یک کشاورز هستم بودا ایلنا خبر آجانسی یازده Azərbaycanla aiddəy biz deyək ki, məsələnin bəziləri də ikizli Azərbaycanlılardır. Şimaldakı çayları kim alır? Dövlət. Dövlət hələ bu az miqdardakı 25 min ton məhsulat var. Dövlət onların da pulunu vermir. 1-ci mərhələnin pulunu 100 minnətdən sonra 2 ayrı devirdə veriblər. 2-ci mərhələnin pulu hələ verilməyib. Bəzi yerdə 3-cü mərhələdədirlər. Puldan puldan xəbər yoxdur. Vaxtı ki, bidən əkinçi alnının təri ilə o günün altında əli ilə bir-bir yarpaq tərir. Çay düzəltməyə və onu satır. Amma puldan xəbər yoxdur. Əkinçi qoyar gedər. Şəhərlərdə fəhləliyi gəlir. Necə, necə ki Azərbaycanın kəndlərinin bir çoxu elə bu işi görürlər. Dövlətdən hər hansı bir kömək yoxdur. İran dövləti əkinçilərə kömək eləmir. İran dövləti Suriyaya kömək eləyir. İran dövləti o pulları götürür, aparır Lubnanın Hesbullahına kömək eləyir. Fələstinin Hamasına kömək eləyir. Əraqda, Əfqanistanda terroristlərə kömək eləyir. Və ən mühümü, ən mühümü atom bombası ilə məşğul olduğu üçün Sibil pulu, böyük pulu verir ruslara, Çinlilərə. Biz bu məsələyə indi qayıdırıq, sualımızı mətrəh edirik. Bil, baxın, çox sadədir. İran dövlətinin yanlış siyasətlərini Rusya dəstəkləyir. Niyə? Aya Rusiyanın İrandan xoşu gəlir? Yox. Aya Çinin İrandan xoşu gəlir? Yox. Çox sadəd. İki qrup oturubdur. Ortada atlıqlar bir dənə meymunu. Bağışlayın, mən belə sadə dildə deyirəm. Bu meymun o qrupun biri ilə müxaliftdir. İxtilafı var. Meymunun qaçıb yapışa bildiyi bir qrup qaldı. O qrup bilir ki, bu tərəfdə bunun yapışmağı hələ yeri yoxdur. Özünün yanına da o qədər qoymur. Gəlgəl deyir, burnunla bir dənə şilla vurur, deyir yerə ot, yerə otur yerində, mən dediyimi elə. Sonra danışarıq. Qərb dövlətləri ilə İranın arası yoxdur. Çinlə Rusiya bu məsələdən rahat çox xoşaldılar, sevinirlər, çox sevinirlər. Çünki hər halda bu İran biri ilə al ver eləməlidir. Burdadır ki, Rusiyə ilə Çin istəminlər İranın istəminlər demək, xoşlarda gəlmir ki, İranın arası Həmay ilə yaxşı olsun. İranın arası Həmay ilə yaxşı olarsa, Daşibul pul olmayacaq bu ortada qoçuluq pula bilməyəcəklər. Ona görə nəl illər ki İranın arası bu qərb ölkələrinin heç vaxt yaxşı olmasın. Onun üçün də İranın atom bombasına hərdən dəstək verirlər, hərdən geri çəkilirlər, arada burada söhbət sağmaqdan gedir. Elə bil inəyə qoyub qabağına bu sütünü sağır, yazığına inəkdə. Balası oyanda ac qalıbdı, elə balasına deyir gözdə gələcək. İran həmən inəkdir, balası da yazıq millətdir. Bir tərəfdən də ki, bir balaca o inəyin hələ südü vardı, bu sağanların əlindən qutara bilibdi, öz qarnında biraz süd saxlayıb aparıb verir, vermək istəyir balasını. Onu da bir qismətini ordan götürürlər, aparıb verirlər Hamasa Hezbullahı Lubnana nə təri olur? Əkinçi ağlının təri ilə bir-bir əli ilə yarpaq yığır çay düzəltməyə. Satır dövlət onun pulun vermir. Ağar dövlətin pulu yoxdusa başa düşürük. Digər ikisi dövlətin pulu yoxdur da yoxdur. Bütün dünyada pul var, İran da yoxdur. Amma biz bir ikimiz bunun pulu vardı. Həm də çox var. Çünkü o pullardan milyar milyar dolar Hizbullah'a verir. Suriye'ye verir. 5 milyar dolar Suriye'ye pul gönderir. Suriye'de paygahay nizami düzeldir. Ordu bazaları düzeldir. Öz pulu ile. olup sayfamıza da koymuşuk okuyabilirsiniz. Top, tank, Raket, muşək, füzə hazırlayır. Ağ ağır, ağır ağır pullarla alır onları baha, baha bəzən özü düzəldir. Qaçaq yollarla bitər ona 1000 dollar bu birisinə, 2 milyon dollar bu birisinə, 100 milyon dollar pul verir ki, amanda mənə göz baxmayın. Qaçaq yolları da aparır verir terroristlərə, Hamas, Hizbullah-a. Amma İran da millətə pul vermiş. İran rejiminın özünün dediyinə görə 23 milyard dollar pul xərçləyiblər. Bu ə, ə, bu bu şəhərdəki Neyruqah atomiya. Hələ buraca hələ açılmayıb. Deyidilər bu Ramazan ayının əvvəlində açılacaq. Ramazan ayı gəldi, yarısı da gedibdi. İndi deyirlər Ramazan ayından sonra olacaq. Bu 7 ildir, biz 8 ildir biz elə gələna gələna gözləyirik. Açılmayıb özlərinin dediyinə görə 23 23 milyard dollar. Amma mütəxəssislərin bəzilərinin dediyinə görə 60 milyarddan çox dollardan söhbət gedir. 60 milyard dollardan çox indiyəcən bu atom məsələsi üçün pul xərçləyə bilər. və başını bələ alıbdır. Hal bucu o payqa o niil qəhən düzəltməsi üçün 1 milyard dollar pul lazımdır. 1 milyard 2 il, 3 il də düzəldib təhvil verirlər. Amma ruslar İranı elə bir vəziyyətdə görmək istəyirlər ki, ya Çinlilər. Əgər dünyanın bazarı İran azad olsa, mən sizdən soruşuram, Çinin siz malını alarsınız, o zırzibilin alarsınız? Yox. Bəs Çinin də xoşu gəlir ki, İranın Bütün dünyanın arası yaxşı olmasın. Elə Çinlə olsun, Rusiya ilə olsun. Çünki onlar geri qalmış zırcıbillərini hara tökəcəklər? Töküllər İranə. Bu çox sadədir. Çinlə Rusiyanın İranə bu qədər və ya Hindistanın hələ az idi, quruq bir də gəldi dabancılıq Brezil də girib meydanə. Brezil də deyir ki, yo İran belədir, elədir qoltuğunu verir bias şiçirdiblər İranın nümayəndələri siz böyük bir dövlətsiz, böyük bir millətsiz, yaman gücüz var filan-filan nə gücü var? Bir məmləkət ki, öz məmləkətinin içində öz neftini çıxarda bilmir, bunun nə gücü vardı? 4 dənə həftaraq qatmaqla səs saldı, deyirlər gücü var. Brezil onu deyir, ona görə ki, indi Brezil görür ki, İran yaman bir bazar imiş. Elə hər kəs ona bir də nə bərəkəllər dedi. Bütün zirzibillərinin sıryacaq. 4 qat artığını. Bahalı-bahalı. Satacaqlar İranın. Hər kəs özünə bazar axtarır. İran da bir dənə meymun kimi qalıb ortada, bu Əhməd Ənecət kimi. Oynadılar, əlinə gələn. Qərb məmləketləri deyir, "Yan canın yatsın. İstədiyin təchizatı verməyəcək. Nə elirsən elə." Atom bombonun əl çəkməsən İnsan haqqına hörmət qoymasan, dünya terrorizmindən, əl çəkməsən, beynəlxalq terrorizmindən əl çəkməsən, bunun nəcis olacaq vəziyyətin və olur, olmağa doğru da gedir hələ. Biz keçən il dedik ki, gələnilpis olacaq. Ondan əvvəlki dedi ki, gələnilpis olacaq. Biz həmişə bunu demişik. Ona görə yox ki, biz bilirik, nə bilim, məntiq onu göstərir ki, bu rejim getdikcən heç bir işə əhmiyyət vermir. özü özünə alladır. Mən bir məsəl də ver deyim sizə. Bəşar Əsədtdən sonra ara verəcək telefonlarımız açacağıq. Sizə sualımızı qoyuruq ortaya. Nə lazımdır sizə? Bəşar Əsədin görürsüz ki, 5 aya yaxındı ki, indi məmləkətdə vəziyyət çox pisdir. Qan içində millət. Hələ rəsmi mənbələrə görə 2300 nəfər güllə ilə öldürülüb onlar min nəfər itibdi, yəni onlar ya bir dəfəli güldürüb basdırıblar, xəbər yoxdur. Cənazələri çıxanlardan biz 2300 nəfəri deyirik. Yüzlərlə min nəfər zindanlardadır. Bəzi şəhərlərdə mühüm anbarları böyük dövlətin böyük anbarlarını boşaldıb dövrəsini əskərlərlə doldurublar və içinə zindanlardakı adamları tutup doldurublar ora. 100 minlər nəfər zindanlardadır. Millət Beşarazatin Əsadin getməsini istəyir. Beşar Əsəd keçən həftə bir dəfə söhənçanı eləyibdir. Çıxış. Tələbələrə vət danışığına qulaq asın lütfən deyib ki Bəşar Əsəd deyir ki mən bilmirdim ki millət nə qədər mənim rejiminimi ailəmin məni sevirmiş bu piketlər bu təzahüratlar olandan sonra şükürlər olsuncu mən özümə gəldim və həqiqəti gördüm Və gördüm ki Suriya milləti nə qədər məni və ailəmi istəyirmiş. Gülməyin, lütfən, öz sözüdür deyirəm. Hər yerə gedirəm, ancaq bəşarəsət deyir ha. Məhəbbət sevgidən sonra bir şey görmürəm bu millətdə. Və onun üçün Allahıma şükür eləyirəm ki mən oyandım və bu millətin qadrini bilirəm. Keçən həftə deyir bu söz. Oradakılar da məmurlar durub əl çalırlar ki, hə biz də səni sevirik. Bu bilisiz nədir? Yəni bu adam ancaq öz çevrəsindən söz eşidir. Bu adam bu millətin oxuya küçələrdə tökülüb yüz minlərlə çıxıb deyirlər ki, məhv olsun Bəşar Əsəd. Onu eşitmir bu adam. Bu adam dövrəsini bağlayıbdı. Başına Əhməd Əhməd Necadın New Yorkda olduğu kimi bir halə-i nur çəkib. Orda ancaq öz adamlarının səsinə qulağına yer verir. Millətin səsinə eşitmir. Eşitmək də istəmir. Getdikcə pisləşir. millət çıxıb etiraz elir. Bu o millətin səsinı görmək yerinə özünün 5-6 dövrəsində olan adamların səsi deşidir. Dəllər yaşasın bəşarəsət. O eşidir. Ona görə də bəşarəsədə daha ümid yoxdur. Getdiksən pis olacaq. Qan tökədükcə tökə, iş başında da qala bilər. Amaday onun işi bitti. Ay o qabaqçı bəşəralət deyil. Qutardı onun işi. Sadəcə ömrünün indi uzunaatmağa çalışır. Necə ki Qəzzafi 4 ayda bundan sonra iş başında qala bilər. Amma o işdə elçi. Bir adamı ki öz məmləkətində, öz paytaxtında televizyonun qabağına çıxa bilmir. Sican kimi qaçıb gizlənibdi dəmi dəliklərdə. Bu iş başında olmaqda elçi. rezalet. Bu gün də şərəsətdə həmin bir vəziyyətdədir. İran rejimi də eynidir bud. Getdikcən özləri deyirlər, özlərinə eşitdirirlər, bir zəhf yaradırlar ki, bu İran yaxşıdır, filandır, filandır. Görürsən ki, bu doğrudan da fikirləşirlər ki, vəziyyət çox, desən, onların dediyi kimi. Amma həqiqət elə deyil. Bunlar deyirlər, təhrimlər təsir eləmiyəcək, amma təhrimlər təsirini eləyir. Axırda məcbur olurlar, qəbul eləyirlər, amma adını qoyulur ayrı bir məsələ. Qəbul edirlər amma. Amma dilə gətirmək istəmirlər. Qəbul edirlər yəni beyinlərində, amma dilə gətirmək istəmirlər. Və bu rejim bütün bu çatışmazlıqların ki İranda işsizlik baxımından İran dünyada birinci yerlərdədir. Daha 3-4 həftə olar. İyul ayının ayının 5-də. Yəni 1 bir aydan biraz çoxdur, bağışlayın. Ki Forbes məqazin bir məqalə çıxartmışdı ki, orada İranın iqtisadi Dünyanın ən geri qalmış məmləkətlərinin içindədir. Axırdan 10-cudur. 1-ci Madagaskar'dır, Ermənistan da ordadır. 2-ci. Yəni ən pis vəziyyətdə qalan 10 dənə məmləkət ki vardı, 10 dənə. Onların biri də İran'dır. AIDS-də 1-ci yerdədir. Fəhşada söhbətsiz ki 1-ci yerdədir. Cömür İslamının bəraketlərindən biri də budur. Qadınların biri dəsi, qoltuqlarını alırlar, Quranı başlarına atırlar, çadranı, hecabı, İslamı gedib özlərini satır, biriddəsi. Bu da Cömür İslamının bərakatidir. Cavanları neydamı? İşsizlik, təvərrüm, bahalıq. Hər şey kontroldan çıxıb, amma rejim bunu görmək istəmir. Rejim deyir ki, Dünya bizim model götürür özünə. Rejimin sözü də ha. Dünya gəlsin bizdən öyrənsin. Belə bir rejime ümid yoxdur. Ona görə də biz deyirik ki, gələnil burdan da, bundan da pis olacaq. Gələən ay bu aydan daha pis olacaq. Durum getdikcən çox pis olacaq. Elə yerə gələcək ki, o yerə gələcək ki, millət amandır. Cibinizdə pul saxlamayın. Pul kağız yerinə işlənməcək. Dəsmal yerinə işlənəcək bu pul o qədər qiyməti düşəcək aşağı. Çünki Əhməd Əlixan çoxlu pullar çap elətdiribdi və bunun bu pulun dəyərinin düşməsi artıq gözümüzün qabağındadır. Rejim zorla bunu qabağını ala bilməyəcək. Hələ təhrimlər təzə-təzə başlayıb təsirini göstər göstərməyə. Təhrimlər biraz uzun sürər göstərməsi. Hələ təzə başlayıb. Onun üçün Biz yenə deyirəm, hər hansı bir sirri bir məlumata sahibdəyik. Məntiq deyir ki, gələnil bundan da pis olacaq. Keçən il dediyimiz kimi. Bu rejim nə qədər var, elə durum bundan da pis gələcək qabaq. Bu millət qalxməyincə bu elə belə olmamalıdır. Necə ki, Ərəb ölkələrində millət qəhrəmancasına qalxdılar. Bir ildəsi öz canını qutarıbdı, bir ildəsi hələ də Mubarizadədi. Bizimkilərdə İran'da maşallah. Ərəbləri bəyənmirlər, özləri yatıblar amma. Rejimində bundan xəbər vardır. İndi biz ara veririk. Aradan sonra o sualı bir daha mətrah edəcək, sizlərdən eşitmək istəyirik. Bu gün sizdən eşidəcək. Çox qısa. Sizə çörək lazımdır, ya atom bomba lazımdır. O sualın sizinlə birlikdə olacaq bizimlə qanun.